Mən buradayam. Azad Azərbaycandasınız. Hər vaxtınız xeyir. ATV kanalına baxırsınız. 5 gəlin başladı. Deyirəm, bolluq olsun. Bolmaqdayıq. Bilirsiniz hansı ünvanda? Səməd Vurğun 75 drop B ünvanında. Daha dəqiq deyim və sizə rahat olsun. Sirklə üzbəyüz olan Bolmaqda. Bolluq var, ha, bolluq. Nə var elə Bolmaqda var? Bəli, 5 qızla gəlmişik bura. Niyə? Yarışmağa. Dünən yeni bir komanda ilə start götürdük yarışımıza və belə qərara gəldik ki, niyə də Bolmaqda gedib bir yaxşı-yaxşı yarış təşkil etməyik. Hə? Maraqlıdır, elə deyilmi? Yaxınlaşıram qızlarımıza. İlk tapşırığımız nədən ibarət olacaq? İndi hamısını görəcəksiniz. 5 gəlində həyəcan dolu yarış davam edir. Çox zəifdir, səni heç hesablamağa dəyməz. Gözlənilmədən Məlahətin halı pisləşdi. Bir dəqiqə dayanın da, qızın halı burada pisləşib, yemək vaxtıdır. Yaşanan sevincli və üzüntülü anlar. Deyirəm, sənə təcili yardım çağırıram. Qoy, qoy, istəmirəm. Valeriyanı qoy dilini qaldırsın. Onu da iç. Qızlar arasında yaşananlar. Burada gedəcək. Mətanət xanım, o qoxalı qoydur. On yıvram, on üstünə. Daha ətraflı. Ay, yordu, yordu, yordu. Görək kim kimi yordu. Birazdan 5 gəlində görəcəksiniz. Günün ilk tapşırığını yerinə yetirmək üçün iştirakçılarımız Bolmaqda yollandılar. Qız da burada artıq məni göstərir. Hər vaxtınız xeyir. Necəsiz qızlarım? Yaxşısınız? Bəli. Niyə də yaxşı olmasın qızlarım? Çünki bugün Bolmaqda çox maraqlı bir yarış təşkil edəcək. Qızları əməli başlı mətanət indi imtihana çəkəcək. Bilirsiniz nə edəcəksiniz? Bilirsiniz? Bəli. Hardan bilirsiniz? Yuxuda görmüşsünüz? Yox. Siz 15 manata 10 dəqiqə ərzində 2 günlük azüqəni, yəni ərzağı ala bilərsiniz ya yox? İnşallah alarıq. İki günə nə ala bilərsən? Sən nə ilə qidalanırsan ümumiyyətlə bir, demə nə? Sən saqalasa nə? Nə gördün? Ürəyin istəyən, bahalı da ola bilər. Dəhşət istəyirəmsə hə olur. Məsəl üçün, balıq. Balıq aldı. Balıqla aran yox, ət. Kebab olsa hə. Kebab olsa, deməli kebab üçün nə lazımdır? Ət lazımdır da. 15 manat sizə pul veriləcək. 10 dəqiqədə vaxt. Bəli. 10 dəqiqə azdır, qızım. 15 dəqiqə olsaydı. Kurorta gəlməmsəni dincəlməyə. Yarışa gəlmisən. Elə isə... Hanım, mənim telefonum. Aha, vaxt vursun. Bəli. Vaxtımıza başlayırıq start verməyə. Və 2 günün azüqəsini görək hansı qızımız alacaq. İstərdim ki, dünən bizə bəlkə baxan olmayıb, qızlarımızla istəyirəm sizi tanış eləyim. Deməli, bu, yox, adlarını belə deyək də, Zəminə, Pərvanə, Səyahət, Məlahət, Dəyanət, mən də ki, Mətanət. Bəli, çox belə qafiyələr uyğun gəlir, adlar uyğun gəlir və vaxt getdi. 10 dəqiqə. Tapşırığı yerinə yetirmək üçün qızlar bazarlığa başladılar. Qaynanamız bu tapşırıqla qızların nə dərəcədə qənaətçil olmasını yoxluyor. Beləliklə, 10 dəqiqə ərzində görək hansı qoçaq qızımız 2 gün azüqəsini 15 manatlıq çatdıra biləcək. Mən isə deyim ki, qızlarımız cehiz uğrunda yarışır. Cehizimiz bizim ev mebel şəhərindən gözəl mebel dəsti, Karacadan gözəl hədiyələr, digər sponsorlarımızdan hədiyələr. Bir sözlə, hədiyə yağışına tutulacaq qızlarımız. Mən də hədiyəm nə ola bilər? Bir dənə konfet. Buyur, Rüfət. Ye, acıdı lolma. Yaxşı. Yumurta zəhmət olmasa verə bilərsiniz. Xeyr, xeyr, 5-6 falan verin də. 5-6. Çox xahiş edirəm, tez seçsiniz. Görək, hansı qız verilmiş məbləğə daha çox bazarlıq edib qaynananın rəğbətini qazanacaq? Hansı qız isə verilmiş məbləği lazımsız şeylərə xərcləyəcək? Bunu az sonra biləcəyik.
göstereyim mi? Hə, biraz kəsər bizə. Bir kilo kartoşka, bir kilo da şey, balacalarına yığdı ha. Koydun, kökümü koydunuz. Kök biber, pomidor aldım. Ay Allah, ne kadar güverti verir bana ya. Şu içini iş verir. İki dəqiqəmiz qaldı. Mən bu tərəfə, qızlar da o tərəfə. Artıq qızlar bazarlıqlarını edib, verilmiş pulları xərclədilər. Görək, hansı iştirakçı 15 manatı daha sərfəli xərcləyir. Vaxtımız bitdi. Düz 10 dəqiqə vaxt vermişdik. Stop deyirik, hələ əlavə bir 18 saniyə də getdi. Stop qızlar, gəlin bura. Sən, qızım, neynədin bu qədər çörəyi almışdın? Makaron bişirirsən, iki dənə çörək, aclıqdan çıxmışsan qızım. Burada qarabaşaq var, hansı ki heç biri makaron, heç biri çörəklə yeyilmir. Sən çörəklə yeyirsən? Yox. Elə, indi biz bir-bir, mən hələ gözdən keçirirəm, indi bir-bir yaxınlaşacaq kassaya. Kimdə artıq alındısa, qızlar onun bazarlığı sıfır olacaq. Ən sonuncu məqam bilirsiniz ki, buradır, kassadır. Alışverişimizi Walmart'dan edirik, yaxınlaşırıq. Bax, bu cür gözəl xanımların yanına və onlar da artıq kassada nə qədər məbləğdə alışveriş etmişik, hamısını hesablayır, necə deyərlər, əliniz cibinizdə olsun. Amma əslində, mən bir göz gəzdirdim və mən sevirəm, ümumiyyətlə, alışveriş etməyə. Əməlli başlı burada ucuzluqdur, mən sizə deyim. Bizim qızlarımız da Walmart'dan qəşəng alışveriş etdilər. İndi başlayırıq bizim pərvanə qızımızdan. Simula eləyək, bərəkətdən başlayaq. Əslində, çörək çox vacibdir, önəmlidir. Qızımızın da adı İlahədir. Necəsən, qızım? Çox sağ ol. Yaxşı ol. Başlayaq, qızım, hesablamağa. Nə qədər elə? 14 manat 80 qəpik. Bunları qoyuruq kənara. 14 manat 80 qəpiyə bizim, deməli, pərvanə qızımız yumurta alıb, pindir, yağ, çörək. Normaldır əslində, mən sizə deyim ki, 2 günün azuqəsi çox yaxşıdır. Alışveriş zamanı mənə verilən vaxt və mağazan böyülü biraz mənə çətinlik gətirdi. Buna baxmayaraq, mənə elə gəlir ki, heç də zəif deyildim. İndi keçirik ikinci qızımıza. Görək, kim daha yaxşı bazarlıq eləyib? Hə, bunu indi ver, bu keçdi. Qoy bura. Gəlin bir şey deyək də, qızlar. İki günün yeməyi odur ki, səhər, gün orta, axşam, acdınsa durdun, biraz nəsə yedin və ertəsi gün sənsə, bolluca səhər yeməyinə almışsan, axşam da nə ardasa yemək olar. Amma gün orta yeməyin ümumiyyətlə yoxdur sənin. Nə bişirəcəksən, qızım? Bu kələmin, bu pomidorun, qovurdun kələmi pomidorla tutalım, dedik ki, göyərti də vurdun, üstünə yumurta. Bu səhərə qaldı, dadını da dəyişəcək, qoxu verəcək. Səhər nə yiyəcəksən? Axşam nə yiyəcəksən? Çox zəifdir, sənə heç hesablamağa dəyməz. Göyərti almışdı. Qızım, göyərtidən getmir söhbət.
Ümumilikdə 2 günün səndə burada məhsulu yoxdur. İnsan normada, məsəl üçün, hər gün yaxşı qidalanmalıdır bir dəfə günorta yeməyini. Çox zəifdir, heç bunun qiymətini də hesablamırıq, çünki göz qarşısındadır. Odur ki, yıx. Bu yarışda səndə alınmadı, qızım. Mətanət xanım elədiyini çox da bəyənmədi. Düzü, heç mən də çox da bəyənmədim. Çünki orada bəzi şeylər yadımdan çıxmışdı, həyəcandan. Yəni, daha yaxşı ola bilərdi. Gözlənilmədən Məlahətin halı pisləşdi. Bir dəqiqə dayanın da, qızın halı burada pisləşib, yemək vaxtıdır. Yaşanan sevincli və üzüntülü anlar. Deyirəm, sənə təcili yardım çağıram. Yox, yox, tamam, istəmirəm. Sən Valeriyanı qoy dilini qaldırsın. Onu da iç. Qızlar arasında yaşananlar. Bura da gedəcək. Mətanət xanım, qorxal yürürüm. Yox, halib qoydum. Onu yığıram, onu çıxıram. Daha ətraflı. Ay, yordu, yordu, yordu. Görək kim kimi yordu. Birazdan beşgənində görəcəksiniz. Nə alıb qızımız? Çörəkdən başlayaq birinci. Gəl yığaq əvvəlcə. Bu qızların hamısı işləyir, sonra kökəlirik. Ay, bəlum, bu qədər şirniyyat yemək olar. Biz 14 manat 30 qəpik. 14 manat 30 qəpik, bunlarsız. Bəli, bunu vursam, vura bilərim. Hə, vur. Bu da belə, götür. Hə, aha, çayımız yoxdur. Səhər nə ilə içəcəksən bu çonuları? Çörək, nəzərə alaq ki, xorək pişirə bilərsən. Yağın var, ətin var. Nə bişirmək fikrin var ki, iki gün yiyəcəksən onu? Kartofun yox, soğanın yox. Alınmadı. Kökəlmə məntəqəsinə xoş gəlmişsiniz. Kim arıqlıqdan əziyyət çəkirsə, zəminənin yanına gəlsin. Zəminənin. Çörəklər. Makaronlar. Möcüzəli qarabaşaq yağı da yanında. Makaronlar silsiləsindən verilişimiz davam edir. Ancaq makaron yeyirik. Makaron tutumludur. Üstündən biz şirniyyat da yiyə bilərik. Bəli. Əslində bir şey deyim ki, bizdə beşgəlində ilk dəfədir, il yarımdır veriliş efirdədir, ilk dəfədir ki, qızlarımız belə bazarlığı bacarmadılar. Pərvanədən başqa. Bacarmadınız. İndi bir qızımız qalıb, Məlahət, görək o nə eləyir. 12 manat 60 qəpik. İndi burada nə istəyirsən? Qızım, dey mənə, çörək və makarondan ibarətdir, bir də şirniyyatdan ibarətdir sənin bazarlığın. Həyəcandan oldu yəni. Bizim qızımız deyir, həyəcanlıdır. Çox həyəcanlıdır. Alınmadı qızımızın bazarlığı və nəhayət görək Pərvanə edirəm. Məlahət neyiniyib? Get qızım. Və sonuncu, beşinci qızımız. Görək bazarlığı necə eləyib? Bu arıq canı ilə 2 gün ancaq çörək yiyəcəyik. Makaron yiyəcəyik. Bizim qızların yeməklər aparacaqsan. Biri şorba üçün, biri belə. Olsun, yaxşı eləmsən. Bravo. Alqışlar istəyirəm bizim qızımıza. Sağ ol. Halaldır sənə, Məlahə. Sən 2 gün yox, sən 1 həftəli azı qalmışsan.
halaldır. Ət də alıb, toyuq da alıb, kartof da alıb, duz da, pendir də. Hər bir şey verməşil şorbasına qatmaq üçün. Yəni, hər bir azıqə var burada. Və qiymətə baxın, 15 manat 4 qəpik. Xaç edirəm, 4 qəpik siz qaytarın ona. Bax, belə bazarlığa görə. Düzdür, mən alışveriş edirəm və həmişə qiymətlərə daha çox fikir verənəm. Ən əsası da ki, burada o vaxt ərzində, o qiymətə, 10 dəqiq ərzində 15 manatlıq almaq o biraz mənə psixoloji gərginlik gətirdi və çox həyəcan verdi. Amma özümə inanırdım, güvənirdim ki, alınacaq. Çünki hesablayırdım beynimdə qiymətləri aldıqca. Çünki mən belə alışveriş həmişə evdə özüm eləyirəm qiymətlərlə bağlı, yəni rahatam. Ona görə mənim üçün çox asan oldu və nəhayət ki, qalib gəldim. Buna sevinirəm. Çox sağ olsun, Məlahət. Və bu yarışmanın qalibi həqiqətən də Məlahətli qızımız Məlahət oldu. Məlahət, adın kimi bir Məlahətli səsin var heç olmasa? Bura gələn bu gözəl, bazarlığa gələn bu insanlar üçün bir qəşəng bir şey oxu da. Bol martda bir bilək ki, kimsə burada bir imzasını attı, möhürünü attı. Amma sevincən biraz səsin titriyəcək. Heç nə olmaz, səs olmuyor, fonogramla oxuyan müğənnilər kimi bu da. Qaş qaralır, körgə tutur, yavaş yavaş meşəni. Kifayətdir, qızımıza alqışlar. Həqiqətən də, mən deyirdim ki, Beşikəlində belə bazarlıq hələ olmamışdı. Həqiqətən də, super bir bazarlıq, məbləğ və alınan ərzaqlar. Afərin. Mən gəldim, xoş gəldim. Necəsiz, mən yaxşıyam. Ona görə ki, bilirsiniz, haradan gəlirəm. Həm ucuzluq, həm bolluq Bolmart-dan. Alışverişimizi biz ümumiyyətlə Bolmart-dan edirik. Həm belə verilişimiz üçün, həm belə bax evimiz üçün. Deməli belə, əziz gəncəlilər, hazırlaşın. Gözəl Gəncə şəhərimizdə Bolmart-ın daha bir filialı açılacaq. Bəli, Bakıda bilirsiniz ki, bir çox yerlərdə var. Saray qəsəbəsində, saray postu ilə üzbəüz ərazidə, hansı ki biz dəfələrlə dönə-dönə gedirik Bolmart-a və Beşikəlin komandası var da orada gözəl çəkilişlər aparırıq. İndi də hazırlaşın, Gəncəyə gəlirik. Beşikəlin yaxın günlərdə Gəncə şəhərində olacaq. Amma Bolmart-ın filialının açılışı fevral ayının 6-sına planlaşdırılıb. Əziz gəncəlilər, hazırlaşın. Bolmart gəlir. Hara? Gəncəyə. Günün ikinci tapşırığını yerinə yetirmək üçün iştirakçılarımız mətbəxə daxil oldular. Qızlar bu dəfə Tamilla xanımın dəstəyi ilə kartofdan və göyərtidən iki cür kükü hazırlamalı idilər. Necəsiz qızlarım? Yaxşı. Yaxşı olun, yaxşı olun, həmişə gözəl olun, həmişə belə şux olun. Həmişə də bax bu cür üzünüz, simanız, gözünüz gülsün. Tomuçka, sən necəsən? Əla. Yaxşı olun. Tamilla xanım bizim ürəyimizdir, canımızdır. Ürəyin həmişə şad olsun. Sağ olun. Can. Göyərti görürəm, yumurta görürəm, bu arada kartof da görürəm. Anlamadım ki, nə bişiririk? Kartofdan, deməli, onu da kükü düzəldəcək kartofdan, kartofdan, yumurtadan. Aha, və göyərti küküsü? Göyərti küküsü də eləyəcək. Anladım, kartofdan. İki cür kükü, bəli. Biri kartofla, biri də ki, göyərti ilə. Birinci yardan başlayıq. Birinci göyərtini toğrayaq. Göyərtilərimiz nədən ibarətdir? Bax, keşniş, şimiş, dağ keşnişi, ispanaq, soğan. Evdə misal üçün kəvəlimiz var. Hər cürə göyərtidən, təkcə vəzərdən başqa, hər cürə göyərti qatıb küyü hazırlaya bilərsiniz. Bir eş soğanı çalışın, xırda doğrayın. Vəssalam. Qızlar, kükünü elə eləyin ki, tam belə, məsəl üçün, baxın, Məlahət deyirdi ki, yandırırdım, qupquru olur. O kükü olmayacaq, o heç nə. Pişirdin, oradan da qoy kənara. Əlmə xanım yenə yeməyəcək, yeməyəcəklər. Oradan da bir sən götür soğanla.
Qanaş, oradan götür. Xanım, xanım, bu əl dadı var deyirlər, əl dadı. Pres, doğru, ağ yerləri turda. Əlbəttə ki, bax, eyni əti sən də götür, mən də götürürəm. Sən də pişir, bəli, şəkər. Bax, duz, hə, eyni istiqamətdə tutalım, sən də tötün, Tamila xanım da tötün. Eyni şey, ha. Görürsün, sən də şit aldın mı da? Nəyə deyim, onda mənəm duru yoxdur. Hə, yaxşı, yoxdur, birəsə, iri doğra. Bax, bu ağ yerlərini xırda doğrayaz. Birəsə, yəni, laf belə yoxdur, dedim. Çox acadır. Hə, bir esiri doğra, bir esiri doğra. İri doğra, onsuz da o öləcək. Ancaq soğanın başlarını xırda doğrayım. Yaxşı. Tez-tez çəl doğur. Gözünə qəşəyi doğradı. Pərvanə. Hərə bir işin ustası ya o. Pərvanə. Ha, bir hint mahnısı var, filmi var idi. Səminə də yaxşı doğur. Peşiman olsan gəl bizə pərvanə. Pərvanə. Gəlməzsən olan dərdinlə divanə. Mən heç bir vaxt peşiman olmaram, ay balam. Barabam, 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 bararam. Gözlənilmədən Məlahətin halı pisləşdi. Bir dəqiqə dayanın da, qızın halı burada pisləşib yemək vaxtıdır. Yaşanan sevincli və üzüntülü anlar. Deyirəm sənə təcili yardım çağırır. Yox, yox, mədən onu istəmirəm. Valeriyanı qoy dünür qaldırır. Onu da iç. Qızlar arasında yaşananlar. Burada gedəcək. Mətanət xanım, bu qoxa yürür. Çox halib qoydur. Onu yığıram, onu istəyirəm. Daha ətraflı. Ay yordu, yordu, yordu. Görək kim kimi yordu. Birazdan beş gəlində görəcəksiniz. Qızlar, yaxşı doğramışsa, baxıram hamıza. Sən babşı pis doğrayırsan, qobaz pisliyim yaxşı olacaq. Doğram. Sən girib göyərtincinə yoxdur, səhət yoxdur həyatda. Bir şey də deyək ki, qızlar, kartof küksünü eləyəndə bir şey fikir verin. Bir şey xırdı elə şey. Tava bək qızar, yağ çox qızar, üstü qızaracaq, içi çiğ qalacaq. Həl, bək qızar. Bax, o şeylərə də fikir verin. Vamxurtda gəlir. Hə, vamxurtda. Tamila xanımın məsləhətlərinə diqqətlə qulaq asan qızlar mətbəxtə bir-birləri ilə yarışa başladılar. Zəminə, ən çox sevdiyin nədir? Xobbi, nəyəsə doğrudan həvəs göstərirsən, bax belə şey. Mən tərzi yanda. Aa, əl işlərin qəşəng olar. Əl işlərində onda. Əl işlərində. Doğrudan bilirsən. Özün geyinirsən. Bax, bura gətirmirsən, bura yoxsa? İndi qulaq az da, sənə parça versək, tükə bilərsən bizə bal. Şəhə, biz qalıb şöyə. Evdə maşının var. Və harada qoşuda, qoşuda gəyib tükirsən. Yox, səhətdə onu tükirdim, hə? Hə, aferin, yenə. Onda əl işlərində sən bəxtin gətirdi. Sən səyahət. Səhət sevməyi sevirsən, neynirsən? Tip batıya. Eşlə. Həkimimiz də var. Hələk salamaqsız. Nay, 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 həkim qız. Gülər üzlü həkim qız, gözləri bənəfşəyə. Sən, Pərvanə? Mən... Tip bacımız var, dərzimiz var. Sən? Xeyr, elə bir məşğuliyyətim yoxdur, amma rəqs etməyi çox sevirəm. Rəqs etməyi? Çünki biz tərəflərdə var qanımızda. Mən də rəqsi. Avar rəqsi. Anam tərəfdə. Aha, diqqət, diqqət. Burada yox, əlbəttə, mətbəxtdə bu dəqiq onu biz eləyə bilmərik. Şipşinə, kəsəlir. Yəni, sevirəm, biz tərəfdə var təbii. Aha, Pərvanə belə gəldi. Sən, qızım? Mən evdə cül tutmuram.
Necə toxuyursan gül, nədən? Sapdan. Aha, daha bir əl işini bacaran qızımız, nəhayət, məlahət, şükür, növbə sənə çatdı, sən nə bacaracaq? Mən danışmaq istəmiyorum. Danışmaq istəmiyorum, şükür. O danışmaqla heç arası yoxdur, məlahəti. Məlahət əslində aktrisadır, bəli. İncəsənət Universitetini bitirmişsən? Bəli. Aa, sırf aktrisalığı. Bəli, musiqili tiyatrı. Musiqili, onda sən qəşək ariya səsin ola bilir, vokal daha doğrusu səsin ola bilir. Bir dənə vokal oxu bizim üçün, nə oxuya bilərsən? Məsəl üçün, Üzeyir Hacıbəylidən. Arşın Malalandan, Olmasın Boğulsun Akiretasından yoxluyor. Sizin sudan saftır, güldən incədir. Lakin mənə həyat bir işkəncədir. Artıq deyirəm, qəmlənirəm. Xəyalpərəst olur, intisar çəkər. Aferin, ay! Güzələ çaldı. Aferin. Görək sonda hansı qızın hazırladığı kükünün dadı hamıya ləzzət eləyəcək? Hansı qızınsa hazırladığı kükünün iyindən mətbəxə girmək belə olmayacaq? İş prosesində gözlənilmədən Məlahətin halı pisləşdi. Yox, eləmə, eləmə. Prosesiz rəyəm sıxılır. Olur, arada olur hep elə bir şey. O da riski dənəm, neysə. Prosesiz rəyəm şey olur. Var belə, ümumiyyətlə, olur səndə? Yox, belə arada sıradır. Belə olurum, inəm, belə də. Da qızın hala burada püstəşib yemək vaxtıdır. Bir soğuram, bir soğuram, bir soğuram. Mənə bax, Məlahət, çox özü sıxma. Üstümə gəlmir qızlar. Bayaq gördüm hamınızı da, bir dənə pərvanə gəlir. Yadında sən... saxlaçı olardan da bax, mən gəlmişdim. Ay, ürəyim gedir, ürəyim, kiçik başım gedir, özümdə deyirlər. Məsələn, ürəklə axtan bir dərman falan var, karolol falan var, bir dənə yaxınlaşan ola bilir. Bura, bura, 5 dəkər, al, tut. Bir dənə sana yerin, yaxın. O, ürəyim əsir, heç dinləmə, burası ayağımdan ürəyim əsir, heç dinləmə. Hamıya həyəcanlı dəqiqələr yaşadan Məlahətə komandamız tərəfindən ilkin yardım göstərildi. Deyirəm, sənə təcili yardım çağıraq. Yox, yox, mən tamam, istəmirəm. Valeriyanı qoy dilinin altına. Onu da iç. Gəldim, sus. Gəldim, Məlahətə. İstəmirəm, istəmirəm, yığmısan. Xalxa başına. Əlini qoşdur, əlini qoşdur. Gələndə hamı birdən gəlmişdirəm, sonra. Yarışın həyəcanından təsirlənən iştirakçımız özünə gəldikdən sonra yarışa davam etdi.
belə əziyyət çəkdir. Qızlar bu iki kükünü ortalığa artıq qızlar koydu. Kartof və göyərti küküsünü hazırlayıb işlərini bitirdilər. Görək mətbəxə daxil olan qaynanamız hazırlanan kükülərin dadından nə dərəcədə məmnun qalacaq? Belə də iki cürə kükü pişirdilər. Göyərtili, kartoflu. İndi baxaq görək dadı, tamı necədir? Başlayaq onda, başlayaq. Qızımızdan, dəyanətdən. Dəyanət həmçə yanımda dayanır. Dəyanət, bu yarpaqları məqsədin nədir ki, bura düzmüsən? Elə qəşəy görsənəsiz. Özgə. Başqa. Dekor üçün da. Özgə. Fikirləşdim ki, bu diyetik olsa yaxşı. Yox, yəni özüm belə fikirləşdim və... Yox, hazırlamışım. Yox, mən elə belə sual verirəm. Deyirəm, görüm, özüm mü elə qərar verib, yoxsa necə? Hə, özləri eləyib, özü. Yox, özü fikirləşibdir ki, bu diyetik olsun. Mən onu soruşdum ondan. Sən elə istərdin. Sənə yumurta verməmişdilər? Eyni eləmişik. Hmm. Dörddən yumurta azdığını buydu göyərdilər. Yox, söhbət azlıqdan çoxluqdan gedmir. Söhbət ondan gedir ki, bu yaxşı çalınmalı. Hı, bəli. Bax qızlar, ayrı bir şey demirəm. Dada haqqında yayılıqda danışacaq. Görüntü kimin? Görürsünüz, bu göyərti həm də istifadə oluna bilər. Yeyilə bilər. Yeyilə bilər. Amma ispanaq çiçi yeyilir. Və mən onu soruşmaq istədim. Bunu nə məqsədlə qoymuşam? Nə elə istəyirsiniz? O da sizin zövqünüzdür. Yəni o bir mane olmur sizin dadlarınıza. Elə belə söhbətlə soruşuram. Dad mənə elə gəlir ki, fərqli idi. Beş qız çox fərqli. Bəli, bəli. Çünki Elmira xanımı məndən yaxşı eşqim tanımır. Siması dəyişirdi hər dada baxanda. Amma bir dad var ki, insan o dəqiqə gülür üzü. O da ki, bizim tarlanın bəli. Ümumi məhsulları və əlbəttə ki, kompotu. Fərq etməz hansı. Mən bayaq ki, əla. Bu qəşəyini duzsuz ama. Mən də bu qəşə deyil. Qəşəyə baxmıyorum, değil mi? Bir yavrusu. Mən də yaxşıdır, məncə. Gəl, əla. Tuzu yerindədir. Doktorun arasında da tuz azdır. Böyle şikayet bak, beğendim. Yeni kızlar bakmıyorum. Beğendim, süper. Yok, hayır. Bilmiyorum. Kükün qəşəyə daha. Yemək bişirilən vaxtı, yəni o ərəfədə ürək getməm oldu. Həqiqətən yəni bu baş verdi. Bəzi qızların mənim haqqımda xoşa gəlməyən sözlərini eşitdim. Hətta mən burada artisti yedirmişəm kimi gəlib. Bura bir verilişdir. Düzdür, kamera qarşısındayım, amma mən səhnədə deyiləm. Ki tamaşaçı kimi tamaşaçılara nəsə göstərim. Burada bir artistik yox idi. Sadəcə bir təbii hal idi. Məndə bəzən baş verən bir hal idi. Bunu başa düşmək olardı. Ən azından. Nəysə, bundan əlavə yeməyimin də dadlıydı. Kartoşkam çox dadlıydı, özümün də xoşuna gəldi. İndi bilmirəm, Elmira xanım xoşuna gələr yoxsa yox. Amma kükümün duzu az idi. Hətta Elmira xanım da bunu belə göz qaşına vurguladı. Hamımızda qır duzdur. Kartoşkam məndə. Məndə başqam da yaşamır. Bu? Tərdir, dadına bax. Öz yeməyimi açımı bəyənmədim, çünki kartoşkam biraz həm tam pişməmişdi, həm də ki, duzu mənə gəlir ki, az idi. Amma qızlar buna baxmayaraq, həqiqət demək lazımsa, yəni normal, yaxşı pişirmişdilər.
Amma sən bu qomsa yeyib qutarım. Yesin. Taşqan superdi. Dadsız da baxın. Dadsız da ona görə yeyib qutarım. Yox, dadsız da. Bunda dadsız da deyildi qutardı yəni. Nə yedim ki bu qədər ötürdüm sən? Gördün dadsızı bu qəşəngdir. Məlahət atmacalarını mənə atırdı. Düzdür. Mən elə gəlir ki, elə aktyorluq eləyirdi. Çünki özünü səhnədə görmək istəyir. Ona görə də aktyorluğa qoymuşdu özünü. Heç bir ürəyə falan getməmişdi. Sadəcə, bəlkə də bir qurma da ola bilərdi yeməklərimizi çorlamaq üçün. Amma inşallah bizim yeməklərimiz dadda alınmışdı. Məncə qızların yeməklərinin hamısını bəyəndiyim. Amma küklərimiz biraz çox duzlu olmuşdu. Özümdə də elə hiss elədim. Və Məlahətə demək istəyirəm ki, az aktyorluq elə. Bura aktyorluq yeri deyil. Beş gəlində həyəcan dolu yarış davam edir. Orada yaxalamaq olmaz. Yox, ona tut. Yox, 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 yox. Burada yaxalamaq olmaz. Götür. Qızlar arasında yaşananlar. Burada gedəcək. Mətanət xanım, bu qoxalı yürü. Qoxalı qoydu. Onun yığıram, onun içində. Günün sonunda isə görülən işlərə verilən qiymət. Bir şey də eləyəndə məntiqlə eləmək lazımdır. Fikirləşmək lazımdır. Əgər mən bunu süfrəyə çıxardıramsa, bu atılası deyil ki. Daha ətraflı. Ay yordu, yordu, yordu. Görək kim kimi yordu. Birazdan beş gəlində görəcəksiniz. Patron tumlarının Berlin Alman mallarının satış mərkəzinin baş sponsorluğu ilə Qaracanın Bizim Ev Mebel şəhərinin və Butam çaylarının sponsorluğu ilə 5 gəlin reklamlardan sonra davam edəcək. Günün son tapşırığı iştirakçılarımıza təyin olunmuş vaxt ərzində çirkli bulaşıq qabları yumaq oldu. Beləliklə, bizim qızlarımız 5 gəlində ikinci gündür ki, yarışırlar. Bu ikinci gündə qızlarımız özlərini necə hiss edirlər? Ay, necə hiss etməsinlər? Biraz əvvəl də ki, Walmart-dan gəldilər. Çox gözəl alış-veriş etdilər. Əlbəttə, bu 5 qızdan Məlahət seçildi həqiqətən. Amma bu seçilmək ona qədər davam eləməlidir. Yəni, bu yarış, bundan sonraki gələn yarış, hələ yaylıq var, görək başımıza nə iş gəlir. Çox maraqlı bir tapşırıqdır, qab yumaq. Dünən fikir verdim ki, ütü ilə heç aranız yox imiş. Qab yumaqla necə? Əla, mənim əla, super. Super, amma nəzərə alın ki, hava soyuq, su da soyuq. Ay, sağ ol. Bir ona görə səsini çıxartmıram. Yoxsa qəşək səsi var, yaxşı oxumağı da var. Hə, qəşək oxuyacaq da. Qızlar, amma narahat olmayın. Yəni, niyə görə? Sizin çox güclü, yücü vasitəniz var. Söhbət Berlinli Alman mallarının belə deyək də, o keyfiyyətindən gedir. Bu yücü vasitələr fərqi yoxdur. Ya ondan istifadə edin, ya bundan. Həm təmiz yuyur, həm parıldadır, həm də sizin əlinizin dərininizə, yəni heç bir problem olmayacaq. Yox, əgər hava indi soyuqdur da, ola bilər ki, deyərsiniz ki, dərim çatlayır, birazdan gedəcəm, sizin üçün qəşəb bir əl kremi də gətirəcəm. Vaxt qoymayacam. Kim birinci işi yekunlaşdırır, deyir stop. Həmin anda Qızların əlində nəsə qalsa, o stop deyəndən əlavə, hamısı qəşəkcə qoyur yerə. Anlada bildim. Əlavə sualınız var qızlarım. Xeyr, xeyr. Elə isə, amma təmiz yumamış stop deməsinə. Sözsüz ki, mütləq təmiz yumalıdır. Yəni ki, mütləq. O pislər qala qalsın. Bəli, bəli, əlbəttə. O stop deyəcək qız, deyir, min ölçüm, min biçsin ki, görsün ki, təmizdirsə, onda stop deyə bilər. Yaxşı mı qızlar? Yaxşı. Soyuq dəyməniz olmasın, xayiş edirəm. İmmunitetiniz də düşməsin aşağı. Yox, əgər immunitetiniz düşsə, birazdan sizə görün nələrdən danışacam. Bu hələ harasıdır. Başladıq. Başlayın. Yuyacaqları bulaşıq qablara göz yetirən qızlar vaxt itirmədən işə başladılar.
Deməli belə, bizim baş sponsorumuz olan Berlin, bilirsiniz ki, hər dəfə nəsə yenilik gəlir və biz insanları sevindirir. Xüsusən də nəsə bir yenilik olanda qadınlar daha belə deyək də canfəşanlıq göstərir. Niyə də göstərməyə? Qadınlar həmişə gözəl qalmaq istəyir, sağlam qalmaq istəyir ki, ailəni çünki idarə etmək, uşaqları idarə etmək çox çətindir. Buna görə də sağlam olmaq lazımdır. Yeni bir balıq yağı preparatı. Bu nədir? Deməli, omega 3, 6, 9. Nədir bu? Deyir, bir qutuda 5 mərifət. Bir qutuda 5 mərifət. İmmuniteti gücləndirir, saçların tökülməsinin qarşısını alır, orqanizmi cavanlaşdırır, dəriyə xüsusi bir effekt verir, hətta saçların dibini möhkəmləndirir. Dedim axı, bir qutuda 5 mərifət. Saçlardan danışmışkən, İsana, bu çox məşhur bir firmadır, əziz kişilər, qadınlar. Yəni, bu həm kişilər üçündür, həm xanımlarımız üçündür, saçın tökülməsinin qarşısını alır. İnanmırsınızsa, gedin, alın, yoxlayın. Bütün filiallarımız da var, yəni Söhbət Berlinin filiallarından gedir. Harada rastınıza düşsə, yəni Əhmədli qəsəbəsi Sarayeva ünvanında 18, Berlin Sədərəkdə, Toptan Satış Mərkəzində, biri də Yasamal Parkından bir balaca aşağı düşsəniz, qəşək-qəşək, elə orada Berlin yazısı yazılmış mağazanı görəcəksiniz. Alın və sağlam olun. İndi görək qızlarımız nə iş görür, kim daha qoçaqdır? Aha. Qızlar, amma bilin ha, orada krantın altında suya vermək yoxdur. Sırf bütün işlər burada gedəcək. Hamısı burada olacaq. Krantın altında o 5 dəqiqəyə bitirərsiniz. Ay yordu, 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 görək kim kimi yordu. Ay yordu, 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 görək kim kimi yordu. Ay yordu, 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 ay görək kim kimi yordu. Burada gedəcək. Mətanət xanım, o xali qoydum. Yox, xali qoydum. Yox, yox, onun altında içək, doldurur vannasını, niyə ki? Yaxalamaq olmaz, sadəcə doldurursunuz. Görək, hansı qız verilmiş tapşırığı düzgün yerinə yetirib qaynananın rəğbətini qazanacaq? Hansı qız isə yuduğu qabları bir daha yumaq məcburiyyətində qalacaq? Bunu az sonra biləcəyik. Cəd, tavanı təmiz yox. Qızım, qıraqları bütün yağdı, əlimdə qibilindi. Buradan uzaqdan gördüm onu mən. Tez, tez, tez. Nədə? Doldurum, özlərmə ilə bəsi verin, anı olma. Cəl, cəl, orada yaxılamaq olmaz. Yox, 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 burada yaxılamaq olmaz, götür. Dedim axı, yaxılamaq olmaz. Doldur, doldurun. Yalnız doldurmaq üçündür. Stop. Stop, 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 stop. Suyu bağlayırıq. Ay, sizi. Vaxt tamam oldu. Görək qızlar verilmiş tapşırığın öhdəsindən nə dərəcədə gələ biliblər? Tərtəmiz elədiniz. Kim bitirdi? Sən və sən. Və salam. Sən də bitirdin. Üç qızımız işi bitirdi. İndi belə. Kim, nəyi, necə yudu? Əlbəttə ki, tam dəqiqliklə Elmira xanım baxacaq. Sonra da öz fikrini böləcək. Yəni, yaylıqda deyəcək. Təmiz yumuyursan. Normal. Bütün məkət. Qab da həm də bu arxasını yumaq lazımdır qabı. Nədir? Gözümdən qaçıb. Sənin gözündən qaça bilər, amma mənimkindən qaçmıyor. Əvvəllər mən qab yumağı çox da xoşlanmırdım. Ən sevmədiyim bir iş idi mənim üçün. Evdə də hətta yumurdum. Amma sonradan yavaş-yavaş tək qaldıqca, özüm bu işlə məşğul olduqca evdə artıq sevə-sevə görməyə başladım. Və burada düşündüm ki, çox rahat, asan başa gələcək. Və qıraqdan çox rahat görsəndi. Və hətta fikirləşdim ki, mən qalib gələcəm.
yenə məndə alınmadı. Yaxşı qızlar, bu qədər. Artıb oyun ikinci gündür buradasız. Necəsiz özünüzü? Günün sonunda yaylıqlarını əldə etmək üçün qaynananın ətrafına cəm olan qızlar çox həyəcanlı idilər. Görək gördükləri işlərə görə qaynanamız hansı qızları yaylıqla qiymətləndirəcək? Baxaq da, siz razı ola bilərsiniz. Mən razı olmalım çox da. Aha, sən bir dənə bizim alış-verişimizdə Bolmaqda elədiyin, yəni şoka düşdüyü hamımız. Yəni, nə uyanlıq, nə buyanlıq, amma həqiqətən çox gözəl alış-veriş eləmişdir. İndi nədir, necədir, kimdir, harada, nə vaxt, hamısını da bir-bir biləcəksiniz. Buyurun, Ümrət xanım. Çox sağ olun, Mətanət xanım. Səyahət, sən çox razısan öz işlərindən. Yox, deyirsən, belə çox razıyam. Verdiyimiz işlərdən razıyam. Yox, verdiyimiz işlərdən razı olacaq. Sən nə qədər yerinə yetirdin? Gör, biz də razı qaldıq mı? Bax, onu fikirlər. Bugün çöldə qab yumuşdumuz, düzdür. Mən nəzər alıram, su soyuqdur. Əlbəttə, hava da soyuqdur. Amma təmiz yuyanlarımız da var idi. Ləkəli qalanlar da var idi. O, bir balaca, təkdə-tükdə ləkələri nəzərdə tutmuram, amma qalan eləsi vardı ki, heç yumağa dəxli yoxdur. Bu sizin çöldə yuduğunuz qablar. Gəldik mətbəxə. Dəyanə, o nə kükü idi eləmişdi? Kükü yaxşı idi, pis deyildi. Amma o nə yarpaqlarıdır düzmüşdür? Camaat ispanaq yiyəcəkdi. Ki ispanaq yeyilər, qızım. Bir şey də eləyəndə məntiqlə eləmək lazımdır, fikirləşmək lazımdır. Əgər mən bunu süfrəyə çıxardıramsa, bu atılası deyil ki. Atılmalı bir şeyləri yiyə bilməyəcək, insanlar da yiyə bilmir onu, onu mən niyə qoyuram ortalıq? O ki, qaldı kükülərinizə, səndə yenə səyahət. Duz deyilən bir şeylər yoxudur, niyə deyirsiniz? Bu qədər. Sonra getmişsiniz bazarlıq eləməyə. Nə oldu bazarlığınız? Nə qədər xərclədin? Məndə hesablanmadı. Çünki elə şeylər alınmışdıq Elmə xanım. Artıq biz kasaya yaxınlaşmadıq. Hı. Yəni, bazarlıq deyildi o. Bilsiniz, bizim məqsədimiz o deyil ki, bu nə ala bilər? Biz fikirləşirik, bu qız gələcəkdə ailə yiyəsi olacaq. Bəli. Bu, öz evini, öz dolanışığını, öz uşağını bu az miqdarda pulla neçə gün saxlaya bilər? Yəni, biz bu qabiliyyəti yoxlayırıq. Bu qədər. Bu da sizin bazarınız. Bugün yaylıq. Bazarlığı yaxşı eləyən qızımıza çınlayacaq. Çox sağ ol. Nəhayət. Çox sağ ol, minnətdaram. Belə dedim, nəhayət də bir iki aydır burdasın, ilk dəfə bir yayın aldım. Yox, olmaq istəyirdim. Nəsə çıxış eləyəcəksən, yoxsa qaldın? Əyləş. Əyləş, ondan da sevmətmə. Əyləvət. İkinci yaylıq. Kərvaniyə çıxdıcam. Təbrikə! Təbrikə edirəm. Göstərmirdim kərvaniyə. Ağlayıcı elə bir kızım. Sevindim mən. Gözlərin doldu. Sən həyəcanlandın, başqa cür oldun.
Səsin dəyişdi. Çox sevindi. Təbrik edirəm hər ikinizi. Siz isə düşünün. Elə sən də düşün. Yaxşı qızım, 3 gününüz qalıb. Mən deyirdim ki, qızlar hələ bir həftə tam bir-birlərini tanısınlar, ondan sonra başlasınlar. Amma mənə elə gəlir ki, artıq 4 qız Məlahətə qarşıdır. Məlahət biraz fərqlidir, çevikdir, daha cəhddir və 4 qızın ona qarşı qısqanclığını hiss etməmək mümkün deyil. Odur ki, nə deyim, ay qızlar, baxın da, veriliş sizin, siz yarışırsınız. Odur ki, mübariz olun, rəqabət gözəldir, həyat da elə bunu tələb edir. Sabah 15-15-də sizi gözləyirik ATV kanalında, Azad Azərbaycanda. Təşəkkür edirəm ki, bu yaxın saat ərzində bizimlə oldunuz. Təşəkkür etmək istəyirəm ki, nə yaxşı ki, gözəl xanımlarımızı, gözəl analarımızı, qızlarımızı bəziyən bir məkan var söhbət. Lady Sharm-dan gedir. Gözəl görünmək üçün Lady Sharm-a gedin. Mərkəzi filialda Rəhiməyə təşəkkür etmək istəyirəm. ATV kanalındasınız. Unutmayın bunu. Bu qədər.